Mənim adım Elmiradır. 23 yaşım var. Ailəliyəm. Əczacıyam. Ancaq ixtisas üzrə işləmirəm. Mən evdən oturub öz biznesimi idarə edirəm. Mən bu biznesə sadə bir elan vasitəsilə qoşuldum. Əvvəllər inanmırdım. Daha sonra isə bu qədər xanımın, yəni minlərlə xanımın yanılmadığını düşündüm və özümə bu şansı vermək istədim. Bu biznes mənə ilk öncə olaraq həyatımı dəyişdirmə şansı bir çox yəni xanım yox idi və mən minlərlə xanımı öz ailəm kimi indi görürəm və onlarla çox yaxından, yəni tanımasam da belə, onlarla ailəm kimi çox sevirəm, xətirlərimi çox istəyirəm və mən bu biznesdə hədəflərimi böyüdərək həyatlarımı dəyişdirmək istəyən xanımların axtarışındayım.